Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Nahardan əvvəl proqramında hər birinizi xoş gördük. Bugün yeni iş həftəsidir, bazar ertəsidir və ümid eləyirəm ki, hər zaman olduğu kimi bugün də bol enerji ilə işə başlamısınız. Əgər belə deyilsə, o zaman çalışın ki, özünüz, öz əhval-ruhiyyənizi yüksəldəsiniz. Çünki insanın özünə özündən yaxın dostu ola bilməz heç zaman. Ona görə də diqqətiniz bizdə olsun, biz də sizə uzaqdan da olsa dostluq eləyirik, necə deyərlər. Çünki gözəl musiqilər, maraqlı söhbətlər çalışırıq ki, sizə təqdim eləyək ki, siz də bizi izlədiyiniz zaman ərzində vaxtınızı itirilmiş hesab eləməyəsiniz. Və bugün də hörmətli tamaşaçılar, çox maraqlı qonaqlarım var. Hər ikisi maraqlı insanlardır. Çünki indi sizə təqdim eləyəcəyim çox gözəl bir şirniyyat ustası var, şirniyyatçı var. Naxır Şirniyyat Evinin baş ustası da Mahir və bugün çox gözəl bir əsərlə gəlib. Necə deyərlər? Mahir, xoş gəlmişsən, xoş gördük. Xoş gördük, mən də sizi salamlayıram, bütün tamaşaçılarınızı salamlayıram. Bugün də bir maraqlı iş olacaq. Bilirik ki, artıq Azərbaycanda böyük bir çempionat başlayır, start götürmə ərəfəsindədir. Ona görə də yəni, bütün bu simvollara rast gəldik biz, yəni logolara, simvollara Azərbaycanın hər yerində görürük. Mən də çalışacağım bugün tortun üstündə, o simvolu əksil etdirəm. Deməli, söhbət Avropa oyunlarından gedir hörmətli tamaşaçılarımız, hansı ki artıq bir aya yaxın vaxt qalıb, çox saylı günlər qalıb və bugün də çox gözəl onun logosunu yaradacaq bizim Mahir tortun üzərində və bilirəm ki, çox gözəl yaradacaq, belə deyək də, əsil olduğu kimi, çünki mən Mahirin əl işlərini görmüşəm, bilirəm necədir, nələrdən istifadə eləyəcəksən Mahir, yəqin ki, rənglərin olacaq bunun üçün. Bizə jelilər lazım olacaq, jelilər də burada hazır gətirmişəm. Əgər maraqlanan tamaşaçılarımız varsa, yəni evdə də bunu hazırlaya bilərlər. Yəqin ki, yəni qonaqlarına falan tortu bəzəlməsinə yəni göstərmək üçün. Jelilər demək, 6 rəngdən istifadə edəcəm. Göydü, ağdı, yəni o simbolda olan bütün rənglərdən istifadə edəcəyi, bəli. Çox gözəl və bu arada hörmətli tamaşaçılar, mən istəyirəm ki, verilişimizin sponsoru haqqında sizə məlumat verim. Azərbaycanın ilk özəl klinikası Dr. Davud Tibb Mərkəzi Nahardan əvvəl proqramının sponsorudur. Siz qastritdən, mədə və 12 barmaq bağırsaq xorası, babasildən və bağırsaq çatından əziyyət çəkirsinizsə, bu klinikada dəqiq müayinə və təminatlı müalicə oluna bilərsiniz. Yalnız bu klinikada mədə, 12 barmaq və yoğun bağırsağın qeyri-invaziv, zonsuz müayinəsi həyata keçirilir. Mədə xorasının və bağırsaq çatının yeni metodla, hətta çapıq izi qalmadan belə müalicəsi də məhz Dr. Davud Tibb Mərkəzində həyata keçirilir. Uşaqlarda çəki azlığı, zəiflik, zehni və fiziki inkişafdan geri qalma, qurt xəstəlikləri və digər xəstəliklər həm uşaqlara, həm də böyüklərə aid istənilən xəstəliklərin ən gözəl müayinə və müalicəsi məhz Dr. Davud Tibb Mərkəzindədir. Ünvan Şərifzadə küçəsi 100, əlaqə nömrəsi 012-434-4814, mobil nömrə isə 050-212-8021-dir. Və hörmətli tamaşaçılar, bu arada mən böyük məmnuniyyətlə bizim bugünkü müğənni qonağımızı, evimizin artıq qonağı deyil, ev sahibindən birinə çevrilib, Samir Priyevi böyük məmnuniyyətlə dəvət edirəm, gəlsin gözəl ifası ilə. Salam gətirmişəm Lale rəngli yanaqlardan Bal süzülən dodaqlardan Sizə salam, sizə salam gətirmişəm Qatar qatar durlardan Yaşayar qalbudaqlardan
yaşıl başlı sonalardan hey. Katar katar durmalardan yaşıl başlı sonalardan hey. Atalardan babalardan al bir çeyli analardan size salam size salam getirmişem. Salam getirmişem Şehriyar'ın şehrine Dalıduzlu şehrine Size salam, size salam getirmişem Katar katar durmalardan Yaşlı başlı sonalardan hey. Katar katar durmalardan Yaşlı başlı sonalardan Azerbaycan diyarına güzel Bakı şehrine size salam getirmişem. Azerbaycan diyarına odlar yurdu vetenime size salam getirmişem. Eləmişsən, xoş gəlmişsən, səfalar gətirmişsən. Salam gətirmişəm. Çünki valla bilirsiniz, bu həftələrimiz, bu ayımız elə bir aydır ki, inşallah bayramlar ayındayıq. Yəni, gözəl günlər yaşayırıq. Bilirsiniz, dünən gül bayramı oldu. Bəli. Ulu Öndərin ruhu şad olsun. Və elə mən də özümə borc bildim ki, məhz bax bu mahnı ilə sizin proqramınıza, belə deyək də, başlanğıc verək. Bir daha bəli. Sizə təşəkkür edirəm lider kanalına, sizin verilişinizə. Və sizə sözsüz ki, bir də sizin əməkdaşlarınızı da, bütün bizə baxanların hamısını təbrik edirəm. Çox sağ ol, təşəkkür edirik. Sən ümumiyyətlə hiss eləyirsən, məsəl üçün, bura gəlməyəndə artıq darıxırsan lider üçün. İnandırım ki, yarı zarafat olsa da... Yo, mən tam ciddi sual verim, çünki mən özümün də ciddi cavabım olacaq. Doğru da, mən bir söz deyim sizə, Səidə, bayaqları gələndə, bilirsiniz, orada Mahir var bizdə. Bəli. Mahir deyir ki, hələ vizit kapı verməyiblər sənin, deyirəm ki, maşallah olsun. Mən bir daha lider kanalının rəhbərliyinə sizə təşəkkür edirəm ki, var olun. Yəni, hər zaman, yəni, necə deyim, valla, mən doğrudan da çox fərəh hissi ilə deyirəm ki, bax, həmişə məni tez-tez çağırırsınız.
Ve buna layık gördüğünüzə görə sizə təşəkkür edirəm. Sizin əməkdaşlara təşəkkür edirəm. Var olun. Çox sağ ol və biz sevinirik ki, doğrudan sən gələndə fərqli ifalar eşidirik və ən əsası sən çox pozitiv insansan. Səhnə ilə veriliş hardan başlayır, hardan bitir? Bunun kimi bizim bəli bir neçə müğənnilərimiz var ki, adını çəkə bilər və bizim üçün çox doğmadır. Ötən gün oturub səni bir televiziya kanalında izləyirəm bayram konsertində. Fikirləşirəm ki, Samir 2 həftəyə yaxındır, yoxdur görəsən. Və bayaq səhət proqramını aparanda öz-özümə fikirləşirəm ki, görəsən bu gün Samiri qonaq çağırmayıblar. Və bugün doğrudan da yəni sürpriz oldu. Doğrudan çox xoş sürpriz oldu. Çox sağ ol Səidəcim. Var ol. Mən bizim Mahir bəy. Mahir bəyi də salamlayıram. Doğrudan Mahir bəy hərdən o mahnını bayaqları oxuyanda və fikir verirdim ki, Mahir bizə bizim Avropa oyunlarının o necə deyim, simvolunu, o loqasını bir necə deyim, fəxarət hissi keçirtdim ki, göründü. Bu da Allahın bir qədəri qismət idi ki, doğrudan da bilmirdim də bu günləri nə olacaq, hansı. Amma yəni də bu arada yəni ölkəmizdə bir şey ki, Avropa oyunları. Bəli. Mən də bir bu vətənimin, xalqımın bir oğlu kimi, vətəndaşı kimi çox fəxarət hissi yaşayıram ki, məhz Azərbaycanda ilk olaraq Avropa oyunları keçirilir və idmançılarımıza, xalqımıza uğurlar. İdmançıları həvəsləndirməyən hardasa müəyyən bir hissəsi də sizin üzərinizə düşür də, müğənnilərin üzərinə. Çünki o qədər gözəl mövzuda yazılan artıq idmana aid, vətənə aid, çox belə deyək də, doğrudan da belə həyəcanlı sözlər, musiqilər. Çünki mən artıq izləyirəm ki, bizdə Avropa oyunları üçün xüsusi mahnılar yazılıb, bizim müğənnilərimiz ifa edirlər, doğrudan da insan zövq alır, zövq verir insana. İnandırım ki, doğrudan da, yəni siz musiqi ümumiyyətlə insanın, deyir, hətta həkimlər musiqi ilə olub ki, insanı müalicə edirlər, ümumiyyətlə, əsəb sistemlərinə, yaxşı musiqi. Var ki, musiqi insanı bütün qıcıq eləyir, əsəblərin bəli qaldırır bütün. Amma musiqi var ki, doğrudan da. Biz də çalışırıq ki, o gözəl musiqilər ifa eləyək ki, həm xalqımız, həm bizi sevənlər. Əvvəla, birinci insan özü-özünü inandırmağı bacarmalıdır. Niyə görə? Məsəl üçün, mənim əgər bir musiqi xoşuma gəlmirsə, mən nəyəsə xatir o mahnını oxumayacaq. Mütləq o mənim ürəyimə yatmalıdır. Ona görə insan əgər özünü inandırmağı bacarırsa və özünü inandırandan sonra ətrafını da inandıracaq ki, əgər sən özünü inandıra bilməsən ki, bu yaxşıdır, bu və yaxud ki, seviləcək, bu qeyri-mümkün olan bir şeydir. Doğrudan adam var, məsəl üçün, adət tutaq ki, xəbər aparcılarını götürdü. İzləyirsən, görürsən ki, informasiyanı qorxa-qorxa çatdırır adamı. Ya ehtiyat eləyir, ya bilmirəm, hadisədən xəbər yoxdur. Yəni, öz-özümə fikirlərsən ki, mən necə inana bilərəm də buna ki, yəni insanın özü inamsız danışır və kütlənində inandırmalıdır bütün bu informasiyalara. Doğrudan da, yəni, yenə söz gəlir, çıxır ola ki, insan birinci özünü inandırmağı bacarmalıdır. Bir də hər kəs öz işini peşəkarcasına görməlidir. Mütləq belə olmalıdır. Siz, bu belə bir işdir ki, Səidə xanım, siz bilirsiniz, aparıcılıqdır, yəni müğənnilikdir, idman sahəsidir. Burada yəni insanın öz Allah verən, necə deyim, o istedaddır. Yəni, burada qeyri, lap biz bir-birimizə o qədər dəstək olaq. Əgər o səndə yoxsa, qabında yoxsa, mümkün olan deyil. Dünya yığılsa, sən deyil, qaldıra bilməyəcək. Çünki bu səndə belə gəlmir. İndi belə sən Mahiri izləyəndə görsən ki, Mahir, belə deyək də, peşəkar şirniyyatçıdır, bizim rəssamdır. Mahir, maşallah, bu işin bilənidir, işinin bilənidir. Sən bir Mahirin oxumağını görsən. Reklam fasiləsindən sonra irəliyən dəqiqələrdə. Mahir, xayş edəm, hər ən öz işi var. Çörək ağacı, bir bu çörəkli mikrofonu. Əgər bacarırsa, yəni, necə deyim? Əvvəl bəli, məşğul olur. Bilirsiniz, böyük bir incəsənətdir. Yəni, bu işi bu insan bacarırsa, demək, bu insanın fantaziyası var. Bəli, yaradıcı adamdır. İncəsənətin hər növünə ümumiyyətlə marağım var. Yəni, həm rəssamam özüm sahəsində çalışıram. Həm də uşaqkən musiqi təhsilim olub, yəni getmişəm. Düzdür, müğənniliyə getməsin və tar ifasına getmişəm. Vəssalam, görürsünüz. Amma ötən verişdə kim idi qonağımız, sən ifa elədin? Deyirsən, Tural Əzimov. Kim idi? Tural Əzimov, hə. İfa elədi Mahir. İndi reklam fasiləsindən sonra mütləq yenə də ifa elətdirərik. Bok tibin agradim, istəyirsiniz olmasın. Maşallah, 5 deyir əldə, 5 barmaq, 10 barmaqda. 10 barmaqda 10 mərifət var, necə deyərlər. Və bu arada, hörmətli tamaşaçılar ilə Mahirdən danışdıqsa, istəyirəm ki, Naxış Şirniyyat Evi haqqında sizə məlumat verim. Gördüyünüz kimi, Naxış Şirniyyat Evində çox peşəkar insanlar var. İləliyən verilişlərimizdə ara sıra, yəni belə deyək də, Mahiri də dəyişəcəyik, başqa ustalar da dəvət eləyəcəyik bura. Ona görə də, hörmətli tamaşaçılar, mütləq yolunuzu Naxış
Naxış Şirniyat Evindən salın. Mərkəz yerləşir Ağa Nemətullah 70A'da, filial Atatürk Prospekti Aynə Sultanova heykəlinin yaxınlığında yerləşir. İkinci filial isə Bakıxanov qəsəbəsi Sülh Prospektindədir. İrəliyən dəqiqələrdə əlaqə nömrələrini də deyəcəm sizin üçün. Diqqətiniz bizdə olsun və görəcəksiniz ki, axırda bu simvol necə alınır. Hörmətli tamaşaçılar, qısaca reklam arasından sonra yenə də buradayıq. Azərbaycanın ilk özəl klinikası Dr. Davud Tibb Mərkəzi universal imkanları və peşəkar mütəxəssisləri ilə xidmətinizdədir. Siz qastritdən, mədə və 12 barmaq bağırsaq xorası, babasildən və bağırsaq çatından əziyyət çəkirsinizsə, bizim klinikada dəqiq müayinə, təminatlı müalicə oluna bilərsiniz. Yalnız bizim klinikada mədə, 12 barmaq və yoğun bağırsağın qeyri-invaziv, zondsuz müayinəsi, mədə xorasının və bağırsaq çatının yeni metodla, hətta çapıq izi qalmadan müalicəsi, uşaqlarda çəki azlığı, zəiflik, zəhni və fiziki inkişafdan geri qalma, qurt xəstəliklərinin yüksək səviyyədə müayinəsi və müalicəsi bizim klinikada, Azərbaycanın ilk özəl klinikası Dr. Davud Tibb Mərkəzində. Eman eman, eman eman, eman eman, eman eman, eman eman. Ты богиня, королева, ты мечта, я хочу с тобой быть вместе, Аня, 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 Аня. Прожить дня так красиво и строптиво. Ты звезда, быть хочу тобой любимым. Аня, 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 Аня. Прожить дня, мое солнце, мое небо, ты звезда. Я хочу с тобой быть вместе, Аня, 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 Аня. Ты богиня, королева, ты мечта.
чувства, бой быть вместе. Ади, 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 ади. Teşekkür. Sen bana de görün bu Haydin'i Rus diline tercüme eləməyi olmamışdı. Yoxsa yani alınmadı, yoxsa... Rus diline? Belə, hə. Yok, hamısı Rus dilində tercüme olunur. Hadi, hadi. İndi təsəvvür edək ki... Uzun saxlamısınız yoxsa? Hadi, o qalsın da. Heç olmasa o qalsın. Bir de bilirdin bu mahnını oxuyacaqsa. Yox, hə, böyle... Yaylığını çıxartdı. Yox, indi onu deyək de, Səyid. Axı, bu mahnı repertuarda yox idi. Bu mahnı niyə o qədər oxudum? Çünkü Mahir istedi. Ben başka mahnı istedim. Mahir de bunu istedi. Ona göre de Mahir'in ben ürünü istiyorum. Niyeyse Mahir'in sözü geçti. Bilmiyorum ama niye. Sen hansı mahnı istiyorsan. Söz verem ki. Dedim ya. Gürsü günkü verişte de olur. Yani. İnşallah. Sabah ya belki bizi... bu veriş bir yerde var. Necə istiyorsan. Allah haqqı. Büyümem yerde giyip oturarım, eyleşerim. Ne olar ki ben qonaq oldum da ne olar ki. Ben de bilirim ki maşallah sen güzel danışığın. Güzel. Yani məclisi gözəl aparsansa bilirəm ki efirdə verilişi də gözəl aparır. Vallahi səni də inandırım ki amma bir belə bir söz var. Deyir hər ən öz işi var. Yani elə hər öz işində olsa daha yaxşı olar, daha maraqlı olar. Amma mən yenə də yani nəsə lazım olsa canla başına qulluq. Xəstələnərsən bir neçə günə Allah eləməsin. Yox, sən istəməyənlər xəstələnsin. Sən niyə xəstələnmişsin? Çox sağ ol. Həmişə vallahi var ol əziz. Onu görürəm də sən gələndə burada artıq belə deyək də bu hava dəyişir. Doğrudan da çox gözəl olur. Və hörmətli tamaşaçılar bu arada mən bir məmnuniyyətlə bir daha verilişimizin sponsoru Doktor Davud Tibb Mərkəzi haqqında sizə məlumat vermək istəyirəm. Hörmətli uşaqlı analar diqqətiniz bizdə olsun. Çünki bu klinikada uşaqların qayğı arasında çox peşəkar həkimlər dayanır. Uşaqlarda zəiflik, zehni və fiziki inkişafdan geri qalma, CD saxlamamaq, ağciyər, mədə bağırsaq və qurd xəstəliklərinin yüksək səviyyədə müayinə və müalicəsi aparılır. Hidrosonografiya uşaqlarda mədə bağırsaq sisteminin zonsuz müayinəsidir. Körpə uşaqlarda neyrosonografiya, neuromiografiya, eşitmə və görmədə qıcıq potensiallarında və kələdaxili təzyiqdə müəyyən problemlər varsa, bu klinikanın yenə də söyləyirəm ki, peşəkar həkimləri çox gözəl yardımcı olacaq sizin üçün. Burada müasir avadanlıqların hər biri var. Son model avadanlıqlar dünya standartlarına cavab verən və hər cür laborator şərait var, hörmətli tamaşaçılar. Odur ki, mütləq bir gedib başdan ayağa özünüzü yoxladın. Heç olmasa ildə bir dəfə və istənilən xəstəliklə bağlı Doktor Davud və onun peşəkar həkimləri sizin xidmətinizdədirlər. Mahir, vəziyyət necədir? Vəziyyət yaxşıdır. Simvolumuz artıq yavaş-yavaş əmələ gəlir. Aha. Yəqin ki, verilişin sonuna qədər tam bitər. Nümayiş eləyir. Mahir reklam fasiləsində soruşur ki, oxşatmışam Səidə xanım. Deyirəm, oxşatmısan. Yox, elə eynisini yaradıb. İndi Mahir, indi bunun 100% yəni biz verilişdən sonra dadına təamına nuş edə biləcəyik, yoxsa yox, yoxsa... İstəsən sənə verə bilər, yapar, evdə də dadına baxa bilərsən. Oy, yəni, nə xəcalətdir. Necə, Allah belə, mən vallahi heç... Laf bu qədərini gözləmirdim açığı, amma doğrudan çoxsa... Deyirik, bəlkə tort verə bir ay səni görməyək də, yəni istənilən bütün imkanlarla... Valla gəlməyim, özümüz də arxasız, özümüz də arxasız. Yox, mən artıq demirəm, dünən səni gördüm, paxıllıq hissi geçirdim ki, yoxdur, Mahir bir neçə həftədir, Mahir nədir? Evet. Samiri bir neçə həftədir görmürəm. Hörmətli tamaşaçılar, nəzərinizə çatdırım ki, bax gördüyünüz bu Mahir ki var, ha necə deyərlər. Çox gözəl rəsm əsərləri, əl işləri, insanın öz portretini çox gözəl yaradır tortun üzərində. Odur ki, mütləq Naxış Şirniyyat evinə müraciət eləyin. Çox gözəl uşaqları maraqlandıran cizgi filmləri qəhrəmanını da ötən verilişimizdə də eləyib. Hər biriniz görmüsünüz 012 555 1972, 012 562 3870 və 050 241 47 40 bir, daha doğrusu 58. Hörmətli tamaşaçılar, istənilən sifarişi verə bilərsiniz və irəliyən verilişlərdə inşallah başqa şirniyyat növlərindən də gətirin Mahir. Nəyə görə? Çünki mən bilirəm ki, orada cürbəcür şirniyyatlar hazırlanır Naxış Şirniyyat evində. Ona görə bizim tamaşaçılarımızın da məlumatı olsun və necə deyərlər, gələn qonaqlarımıza bir stəkan çayla təklif edə bilək. Mütləq lazımdır, mütləq lazımdır ki, Mahir gələndə yaxşıdır. Ağanatik də yaxşıdır. Ağanatik bu işləri bilmir də, hə? Ağanatik yemək işinə baxır. Hə, Mahir tort işinə baxır, ağanatik yemək işinə. Yəni, amma ağanatik, yəni Mahir hazırlayır tortu, ağanatik də yiyir, hə? Yəni, yemək işinə bu deyirlər. Amma doğrudan, bilsiniz, amma mən inanıram ki, Mahirin də gözəl yeməklər pişirmə, yoxsa yox. Bir soruşaq da, sən yaxındır Mahirlə yaman belə demək olar ki, maraqlanırsa. Şirniyyat daha... Sən ancaq şirniyyat işinə baxırsan. Ümumiyyətlə, evdə tək oldun.
Ac qaldın, mədən necə deyərlər, sıyrılıb gedir, niyə inirsən bəs orada? Olur, yəni evdə tək olanda yemək pişirirəm və hamısı da deyir, çox tatlıdır, çox ləzzətlidir. Çünki nəyə görə? Rəssamların həmişə özlərinə uyğun fantaziyaları olur axı. Ona görə bilirəm ki, nəsə də əlavələr eləyirsən özün üçün, hə, ora yeməyin içərisinə. Yeməyə, cürbəcür ədvalar qatıram, ta ki o dadı almayana qədər yeməyi tam pişirmirəm. Yəni o istədiyim dadı alandan sonra, yəni hamı da şey xoş deyir yəni. Təcrübələndi ki. Anekdotda deyirəm, mən ancaq çay işinə baxıram. Həmişə mən. Bəlkə bir canlı ifa elətdirək Mahir. Mahir bir dənə oxu da nə olar? Oxuyun. Siz axırda mənim qəni eləyəcəksiniz. Yox, elə səhv eləmə, amma oxu da. Yox, Samir də necə deyərlər, Minusov qalanı verəcəksən, əziyyət çəkib ki, təzə bir də aranjman elətdirəcəksən, hazır Mahir. Ürəyimiz bir dənə, nə bilim, olur, nə Mahir. Samirdən istədinsə işin fırıq olacaq. Yəni, mənim ürəyim istəsə deyəcəm Stingdən bir şey yox, o da belə gəlir. Alınmaz. Çox çətinə gəlir. Ella Fitzgeraldtan bir şey yox. Bəlkə sən özün oxuyasan, yoxsa adlarını əzbərəmsə heç repertuardan xəbərin yoxdur. Isn't she lovely, I never thought... Sting. Dodging coffee, I take tea, my dear. Oh, I'm an alien. I'm a little alien, I'm an Englishman in New York. Amma tərcüməsini bilirsən, oxuduğu. O sabah, o birisi verilişdə, o birisi verilişdə deyəcəm, o birisi verilişdə deyəcəm. Mütləq. Mahir, bir dənə qəşəng oxu da belə, nə ürəyin istəyir? Hər ən bir sevdiyi mahnı olur da, yəni o Mahirin də inanam üçün. Mahirin də musiqi zövqü qəşəngdir. Mən imkan versəm, Mahir oxuyacaq. Oxuyum da. Mənim çox sevdiyim müğənni, yəni Brilliant. Bəyəm, çox düz yoldasın. Və onun repertuarından bir mahnı istəyirəm. Aha, buyurun. Canım gözüm, xəncər sözün yaraladı bildir məni. Canım gözüm, xəncər sözün yaraladı bildir məni. Söz yarası ağır olur, göynədir bir ildir məni. Söz yarası ağır olur, göynədir bir ildir məni. Neçin könül dağladırsan, göz yaşların çağladırsan, gündə yüz yol ağladırsan, bar bir yol güldür məni. Bəli. Valla doğrudan diyor, ne için könül dağladarsan, göz yaşlarım çağladarsan, gündəmin yol ağladarsan, bar bir güldür məni. Doğrudan Mahir'in gözəl səsi var. Bir az raspef gələsə, yəni o kompaktını oxumağı, inandırım ki, çox istedadı var, çox yəni trellər, milizmlər, çox gözəl alınır, özü də bilir kimə qulaq asır. Ürəyində dedin ki, Mahir, oxuma bizə müğənni lazım deyil, bəs qədər müğənnimiz var. Tam səhv. Yox, mən bir dənə söz deyim, Mahir oxusa çox oxuyandan yaxşı oxuyar. Buna da tam səmimi deyirəm, doğrudan çox oxuyandan yaxşı oxuyar. Yəni ki, hansı ki, elə oxuyanlar var ki, baxırsan ki, qardaş, sən aldadıblar, onu ki, yəni ki, sən oxuya bilərsin. Yox, mən hərdən elə oxuyanlara sual verirəm ki, gedib efirdə özünə, də evdə özünə qulaq asırsan. Məsəl üçün, mən verilişdən sonra, indi gündəlik tutaq ki, bir həftəni izləməsəm, amma mütləq iki verilişimə baxıram nəyə görə. Hansı sözdən çox istifadə eləmişəm, tutaq ki, hansı cümləni düz deməmişəm. Yəni ki, nəyə görə öz səhvlərimi görmək üçün. Amma o müğənnilər, bax, indi nəyə gətirirəm sözümü, o müğənnilər deyir ki, hamı mənədir ki, qəşəng oxursan da, deyirəm, ay qurbam, sən bir dənə özün özlə qulaq asla. Yəni, kimsə, nə olsun, bəlkə elə paxıllıqdan kimsə deyirlər ki, sən gəl gülünc vəziyyətinə qalasan efirdə. Mən bir söz deyim, Səidə, ümumiyyətlə, mənə hərdən deyirlər ki, mən heç vaxt, mənim hələ yadıma gəlmir ki, mənim maşınımda və yaxud yəni, evdə mənim öz diskim olsun. Mən özümə heç vaxt qulaq asa bilməmişəm. Çünki qulaq asanda o qədər, necə deyim, min dənə səhvlər tuturam, əsəbləşirəm. Amma mən bir şərtlə qulaq asıram özümə ki, orada səhvlərimi düzəltmək üçün. Ona yəni görə edirəm də, normal insan hələ olmalıdır. Yəni, adam var ki, amma özü özünün, necə deyim, hər fanatıdır. Səhvini tutmur, bəli. Bu olmaz. Qoy səni cəmaat istəsin, xalq istəsin. Sən özün özü işində məsuliyyətdə olmalı. Mən deyirəm həmişə, ölən günə qədər oxumağı və yaxud işini öyrənməlisən sən. Çünki bu qəbir evinə qədər öyrənirsən. Nə qədər öyrənirsən, axırda görsən, heç zat bilmirsən.
Sən demək ki, hesab bilmir. Mən də diqqətlə qulaq asıram, deyirəm ki, baxalım, nə getirəcək, maraqlı nəsə deyəcək. Demək ki, deyir ki, bu, yəni, bu sənət elə bir şeydir ki, bir okeandır, dənizdir. Valla, nə qədər, yəni, oradan bir damcı götürürsən ya götürmürsən. Ona görə də heç vaxt belə olmaq olmaz. Hər şeyi bildirəm, bəli, məndən yoxdur. Bəli. Yox, yox, mən bugünkü gündə, bu, məsəl üçün, Mahir də oxudu. Mahirdən də nəsə bir şey uğradım. Elə bir boğaz elədik ki, qəşəngdir, maraqlıdır, uğradı. Yəni, yaxşıdan həmişə yaxşı şey götürmək lazımdır. O, örgənmək ayıb deyil. Uşaq da nəsə bir yaxşı bir şey eləyə bilər. Düzdür. Məsləhətli don gen olar. Düzdür, düzdür. Danışdı, necə deyərlər, aqsaqqal. Sözün belə deyək, hər iki mənasında. Hörmətli tamaşaçılar, qısaca reklam aramız var. Reklamlardan sonra yenə də görüşəcəyik. Azərbaycanın ilk özəl klinikası Dr. Davud Tibb Mərkəzi universal imkanları və peşəkar mütəxəssisləri ilə xidmətinizdədir. Siz qastritdən, mədə və 12 barmaq bağırsaq xorası, babasildən və bağırsaq çatından əziyyət çəkirsinizsə, bizim klinikada dəqiq müayinə, təminatlı müalicə oluna bilərsiniz. Yalnız bizim klinikada mədə, 12 barmaq və yoğun bağırsağın qeyri-invaziv, zondsuz müayinəsi, mədə xorasının və bağırsaq çatının yeni metodla, hətta çapıq izi qalmadan müalicəsi, uşaqlarda çəki azlığı, zəiflik, zehni və fiziki inkişafdan geri qalma, qurd xəstəliklərinin yüksək səviyyədə müayinəsi və müalicəsi bizim klinikada, Azərbaycanın ilk özəl klinikası Dr. Davud Tibb Mərkəzində. Bərabərliyimiz davam edir, hörmətli tamaşaçılarımız. Gördüyünüz kimi bizim efrimizdə Naxış Şirniyyat evinin şirniyyatçısı olan Mahir Avropa oyunlarının simvolunu həkk elədi tortun üzərinə və çox gözəl olduğu kimi də alındı doğrudan da. Nəzərinizə çatdırım ki, artıq bu möhtəşəm oyunlara nə az, nə çox, düz 32 gün vaxt qalıb. Hər gün keçdikcə həyəcan bir balaca da artır. Çünki qonaq qəbul eləməyə məsuliyyətini məncə hər kəs anlayır. Çünki evimizdə hələ, düzdürmü Samir, 2-3 qonağı qarşılayanda deyirik, görəsən necədir, razı gedəcəklər, gecməyəcəklər və 6000-dən çox səhv eləmirəmsə, insan gələcək Azərbaycana və bu boyda insanları qarşılamaq, bəli, doğrudan da çox şərəflidir və bilirəm ki, Odlar Yurdu Azərbaycana necə ki, gələn turistlərin hər biri hər zaman vurulub, eləcə də bu gələn turistlərin də idmançıların da hər biri Azərbaycana, onun tarixinə, onun gözəl, belə deyək də, gəzməli, görməli yerlərinə vurulacaqlar. Bizim isə əlimizdən nə gəlirsə, təbii ki, o sahədə təbliğatımızı aparmalıyıq. Necə ki, Mahir fikirləşdi ki, bugün, bəli, bu cür bir tortla tamaşaçıların görüşünə gəlsin. Samir deyəndə, ola bilər ki, Samir bir belə deyək də fərqli nəsə bir bu oyunlara aid olan bir mahnı filan yazdırasan. Valla, bilirsiniz, ümumiyyətlə mahnı hələ ki... Yəni, onsuz da səndə vətənə aid Azərbaycana. Var, yəni vətənpərvərliyi... Sənə salam gətirmişəm, sizə salam gətirmişəm. Vətənpərvərliyi haqqında mahnılarımız çoxdur. Amma sırf, yəni, deyim ki, hansısa idmana, hansısa, yəni, yalan deyərəm, yəni... Hələ ki, yəni yoxdur repertuarımda. Ümumiyyətlə, özün idmanla məşğul olursan. Mən özüm 9 il güləşmişəm, judaist olmuşam. Ay, maşallah. Onduqa biraz aralı. Ya, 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 əstəğfurullah. Yəni, mən doğrudan hərdən deyirlər, çünki bizim ailəmiz, yəni qardaşım, rəhmətli atam, hamısı güləşçi olublar. Yəni, ona görə də bizim ailədə o idmana qarşı, yəni biz diqqətli adamlarıq. Belə xüsusi bəli diqqətiniz var. Bəli, xüsusi diqqətimiz var. Xüsusən də mən judo, sambo və Yunan Roma güləşi və eləcə də sərbəst güləşlərə daha çox meylim olduğuna görə. Yəni, mütəmadi olaraq ara sıra həftədə bir dəfə, iki dəfə gedirəm, yəni güləşirəm. Belə, yəni o... Necə deyərlər, qurduğu öldürürsən, həm də qoymursan da passiv olsun da artıq orqanizm heç olmasa, bəli. Sağlam deyir bədəndə, sağlam ruh olar. Ona görə idman mütləq lazımdır hər bir insana. Yoxsa, yəni mən idmanla məşğul olmasam, məsələn, bizim bilirsiniz ki, müğənnilərin çox, yəni, naqruska çox olur da, yəni. Bəli, ağırlığı çox olur. Ağırlığımız, yəni, bütün gün iş rejimimiz elədir ki, yəni, o idman məni saxlır. Yoxsa mən, yəni, bu boyda o iş rejiminə tab gətirə bilmərəm. Bilməzsən, bəli.
Hörmətli tamaşaçılar, bu arada mən bir daha verilişimizin sponsoru olan Dr. David Klinikası haqqında məlumat vermək istəyirəm. Daha çox haymaritdən, frontit, sinusit və etmoiditdən əziyyət çəkən insanlar ola bilsin. Bu terminlər kimlər üçünsə yad ola bilər, amma bu xəstəlikdən əziyyət çəkənlər artıq bilir ki, bu termin nədir və belə deyək də orqanizmlərinin hansı hissəsində problemlər var. Daha çox bizim insanlar haymaritdən əziyyət çəkirlər. Odur ki, hörmətli tamaşaçılar, mütləq vaxt itirmədən baş çəkin Dr. David Klinikasına. Çünki bu klinikada xüsusi olaraq təbii bitkilərdən hazırlanmış dərman preparatları vasitəsilə cəmi 2-3 gün ərzində sizi bu xəstəlikdən azad eləyəcəklər və siz rahat nəfəs almağın, baş ağrılarının olmamağının, ümumiyyətlə belə deyək də sağlamlığın nə olduğunu dərk eləyəcəksiniz. Çünki bu işdə tam zəmanət verilir nəticəyə və yenə də söyləyirəm ki, çox yox, 2-3 gündən sonra siz artıq görəcəksiniz ki, sizdən nələr gəldi, töküldü, necə deyərlər, yəni loru dildə söyləsəm və nə qədər rahatlandı siz. Nəzərinizə çatdırım ki, 050-212-80-21 mobil nömrədir. 012-434-48-14 saylı telefon nömrəsi vasitəsilə isə təbii ki, şəhər telefonlarla əlaqə saxlaya bilərsiniz. Ünvanı da görürsünüz, bir daha əlaqə nömrələrini də görürsünüz. Ünvan Şərifzadə küçəsi 100-də yerləşir. Çox rahat bir yerdədir. Hündür mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Yoldan baxan kimi də görünür Dr. David Klinikası. Və bir daha təbii ki, Mahirə təşəkkür eləyəcəm. Hələ vaxtı var deyə tortun qıraqlarını da çox gözəl bəzədi. Bu da milli ornamentlərdə deyilmi? Bəli, butalar belədir. Bəli. Çox gözümə inanır. Buta ümumiyyətlə harda olur olsun o qədər gözəl görsənir ki. Mən çox xoşum gəldi. Doğrudan Mahirin bu al qabiliyyətinə. Doğrudan incə sənətdir də bu. Nə bilim, gözəl bir, yəni... Ümumiyyətlə, bu işi hər insanın işi deyil bu işi. Mən həmişə bəlkə də yeganə insanlardır ki, rəssamlara çox həsrətlə baxmışam. Ümumiyyətlə, mənim dostum var, Elmir, Emruzə xanım, yuxu mahnısının yazan Emruzə xanımın oğlu Elmir. Çox gözəl bir rəssamdır. Onun bir emalat xanası var idi. Həmişə, onların, doğrudan rəssamların dünyası bir başqadır. Yəni, onların iş, necə deyim, o prosesə baxırsan, necə çəkirlər, onların... Yəni, deyirdim ki, Elmir, maşallah, yəni, səndə doğrudan da o tanrının bir istedadıdır. Yəni, o hər adamın işi deyil. Yəni, o insanın, nə bilim, fərd olaraq öz iş dünyası, öz fəlsəfəsi, öz dünyaya baxış bucağı və onu o tabloda əks etdirmək. Ona görə də, bax, görürsən, maşallah olsun, həmi, yəni, rəssamlığı var, həmi, yəni, bu şirniyyatı hazırlamaq. İndi dadını hələ bilmirəm, dadını... Yəni, baxacaq verilişdən sonra baxacam, gələn verilişdə deyəcəm fikirlərimi. Hələ ki, yaxşı yediriş. Gözəl vəzir ki, insan istəmir ki, valla kəssin, ümumiyyətlə onun gözəlliyinə bir xələl gətirsin. Amma ki, tort nə üçündür, yemək üçündür. Deyirəm ki, bəs bu ağ üstündə nə dedik, jelə dedirəm, sas jeləsi. Bir yox, tort jeləsi. Xüsusi olaraq, bəli, tort üçün. Və hörmətli tamaşaçılar, bir daha nəzərinizə çatdırıram ki, Mahir Naxış Şirniyyat evində çalışır və çox gözəl. Onun əl qabiliyyəti var, hansı ki, özünüzdə görürsünüz, necə deyirlər, görünən dağa nə bələdçi lazımdır. Nəzərinizə çatdırım ki, Atatürk prospektində yerləşir filialın biri, Naxış Şirniyyat evi, Ayna Sultan və heykəlin yaxınlığında da, elə heykəlin yanında dayananda artıq görəcəksiniz. Belə deyək də, gənclikdən gəlirsinizsə, o zaman düşəcək heykəlin sağ tərəfinə. Hörmətli tamaşaçılar, mütləq istənilən sifarişlərinizi verin. Samir, sənə təşəkkür eləyirəm. Bugün dəvətimizi qəbul elədin. Təşəkkür edirəm. Və vaxtımıza az qalıb və sonuncu mahnımı istəyirəm sizə təqdim edeyim. Yeni bir mahnımdır. Mahnımızın adı da Mələyim olursa. Yəni, bilinəm. Çörək ağacı necə deyərlər. Bu arada mən təbii ki, saç düzümümə görə stilist Azizaya təşəkkür eləmək istəyirəm. Bugün fərqli və çox qəşəng saç düzümü elədi mənim üçün. Hörmətli tamaşaçılar, Aziza Linari Beauty-nin ən peşəkar həkimlərindən, o qədər həkimdən danışıram ki, ən peşəkar ustalarından biridir və Gülya xanıma da burdan təşəkkür eləyirəm ki, şərait yaradır bizim üçün. 051-740-1194 saylı telefon nömrəsi vasitəsilə Aziza ilə istəyirsiniz gündəlik, belə deyək də, bəzək düzəyiniz, istəyirsiniz də ki, xüsusi bir ziyafətlər üçün mütləq müraciət eləyin ora və geyimimə görə isə hər zaman mənimlə bərabər olan Kasaba Qadın Geyimləri mağazasına çox gözəl geyimlər gətirilib Kasabaya. Mütləq yolunuzu Binə Ticarət Mərkəzindən salın və qarşınıza ən azı 5 möhtəşəm və gözəl mağaza çıxacaq. Hörmətli tamaşaçılar, görüşmək ümidi ilə sizdən ayrılıram. Tək ki, canınız sağ olsun. Sən məni xoşbəxt eləsən, mələyim olarsa Səni elə məhkəm sevərəm, ürəyim olarsa
Sen beni hoşbəxt eləsən mələyim olarsan Səni elə möhkəm sevərəm ürəyim olarsan